ben hemşe fahretmişim. Bugün de fahrederim ki ben Azerbaycanlıyım. Yaşayıram gelir nefesim, vatan uğrunda döyülür nefsim. Sona kadar ölkeme bağlıyam, çünkü ben Azerbaycanlıyam. Yüreğimde coşur doğma nağmeler, vatan sevgisinde deli kanlıyam. Kalbimde ebedi kelimeler. Hər vaxtınız xeyirli olsun, möhtərəm qonaqlar, hörmətli, dəyərli müsafirlərimiz. Xoş gördük sizi, əziz gənclərimiz. Mən Azərbaycanlıyam Milli Bilik Yarışması televiziya layihəsinin 7-ci mövsümünün qaliblərinin mükafatlandırılması mərasimində hamınızı salamlayırıq. Hər il Azərbaycan gənclərinin uğurunu qeyd eləmək, onları təbrik eləmək üçün bir araya toplaşırıq. 7 il öncə Ulu Öndər Heydər Əliyevin "Mən həmişə fəxr etmişəm, bugün də fəxr edirəm ki, mən Azərbaycanlıyam" kəlamı möhtəşəm bir televiziya layihəsinin başlamasına səbəb oldu. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin birbaşa təşəbbüsü və dəstəyi, Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin, eləcə də Azərbaycan Respublikası Təhsil Nazirliyinin tərəfdaşlığı, MZ Production-ın yaradıcı heyəti tərəfindən hazırlanan və Azərbaycan televiziyası vasitəsilə yayımlanan Mən Azərbaycanlıyam Milli Bilik Yarışması efirə çıxdı və ilk gündən geniş tamaşaçı kütləsi tərəfindən rəğbətlə qarşılandı. Bu rəğbət televiziya layihənin onlayn versiyasını da yaratmağa təkan verdi və şuarı Azərbaycanı tanıyaq və tanıdaq olan Mən Azərbaycanlıyam Milli Bilik Yarışması ətrafına sayı gündən günə artan 100 minlərlə gənci topladı. 7 ildə nələr oldu, nələr yaşandı? Bu anda hörmətli müsafirlərimiz və tədbir iştirakçılarımız, mən sizdən diqqətinizi monitora cəlb etməyinizi xahiş edəcəm. Biz bu 7 ildə nələrə nail olduq sualının cavabını Mən Azərbaycanlıyam ötən 7 il adlı kiçik hesabat sürətimizdə tapacaq. Buyurun. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam.
Birçok kanallarda intellektual oyunlar keçirilir. Onları mən indi vaxtaşırı televiziyada izləyirəm. Onlar həm intellektual səviyyəni qaldırır, eyni zamanda vətənpərvərlik hissləri artırır. Ölkəmizin tarixi haqqında həm oyunlarda iştirak edənlər üçün, həm də ki, geniş auditoriya üçün də maraqlı məqamları təqdim edir və intellektual oyunların Azərbaycanda keçirilməsi və xüsusilə televiziya vasitəsilə göstərilməsi çox böyük effekt verir. Müsabiqənin fərqli cəhətlərindən biri də ondan ibarətdir ki, burada təhsil, ideoloji vasitə olan televiziya, informasiya texnologiyaları və gənclik birləşibdir. Və bu dörd qüvvənin birləşməsi sözün həqiqi mənasında millətimizin, dövlətimizin və bizim hamımızın gələcəyinin əsasını təşkil edir. Birinci gündən bu layihənin üzərində biz işləyəndə suallar var idi ki, nə qədər yüksək biliklərə nail olan gənclərin arasında bu populyar bir oyuna çevriləcək. Bu günləri biz görürük ki, üçüncü mövzunu yaşayarkən ki, həqiqətən də bu Respublika Gənclər Hərəkatına çevrilən bir layihə oldu. Mən azərbaycanlıyam. Bilik yarışında iştirak etmək hesab edirəm ki, çox böyük hər birinizə şərəfdir. Bilik bu dəqiqə dünyada ən böyük silahdır. İnsan nə qədər savadlı olursa, onun o biliyi nə qədər mükəmməl olursa, deməli onun güclü silahıdır. Adı mən azərbaycanlıyam olan belə bir intellektual televiziya müsabiqəsinə və bilik yarışmasına
dəstək olmaq bizim üçün çox xoşdur. Bu televiziya müsabiqəsinin elə əsas gücü də bundadır ki, sizlər Azərbaycançılıq ideyasını təkcə ölkə daxilində deyil, ümumiyyətlə qlobal aləmdə yayırsınız. Bu gün möhtəşəm layihəmizin 7-ci mövsümünə başlanğıc veririk. Yeni 8-ci mövsümdə görüşənədək. Dəyərli tədbir iştirakçıları, 7 il ərzində Mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının birbaşa təşəbbüskarı və dəstəkçisi olan, onu bütün bu müddət ərzində yaşadan, Azərbaycan Gənclər Siyasətinin aparıcı qüvvəsi Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyidir. Son illər gənclərin ölkənin mədəni, ictimai-siyasi, iqtisadi həyatında fəallığının artması qarşıya qoyulan məqsədin müvəffəqiyyətlə icrasının göstəricisidir. Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyi gənclərimizə hər sahədə yaşıl işıqlar yandıraraq uğurlu perspektivlərə başlanğıc və şərait yaradırlar. Çox sevindirici haldır ki, bugün Azərbaycan gəncliyinin səsi yalnız ölkə daxilində deyil, dünyanın müxtəlif istiqamətlərindən səslənir. Bəli, bizim müasir dünya ilə ayrılaşa biləcək gəncliyimiz var. Hal-hazırda bu gəncliyin bir qism nümayəndəsi buradadır və məncə onlara alqış düşür. Və mən bu alqışlar altında ilk çıxış üçün gənclərimizi təbrik etməyə gələn Azərbaycan Respublikası Gənclər və İdman Nazirinin müavini cənab İntiqam Babayevi səhnəyə dəvət edirəm. Buyurun, İntiqam müəllim. Hörmətli dövlət rəsmiləri, millət vəkillərimiz, dövlət qurumlarının səlahiyyətli nümayəndələri, ictimai birliklərin nümayəndələri, əziz gənclər və kütləvi informasiya vasitələrinin nümayəndələri, sizin hamınızı Gənclər və İdman Nazirinin rəhbərliyi adından salamlayıram və bu növbəti mövsümün finalına vəsiqə qazanıb qalib gələn hər bir gəncimizi ürəkdən təbrik edirəm. Doğrudan da bu illər ərzində mən azərbaycanlıyam Milli Televiziya Bilik Yarışması bir brendə çevrildi və nəinki artıq sadəcə olaraq bir yəni telemekana sığan bir layihə oldu. Burada iştirak edən minlərlə gəncimiz öz təhsil aldığı yerlərində də birləşərək qeyri-formal olaraq Mən Azərbaycanlıyam klublarını yaradır və öz səviyyəsində o yarışmalarını keçirirlər. Bugün bu illər ərzində 10 minlərlə gənci birləşdirə bilən bir layihəyə çevrildi. Və inanıram ki, bundan sonra da hələ uzun illər arzudur ki, daim olsun bu layihəmiz davam edəcək və daha geniş auditoriyada əhatə edəcək. Bu illər ərzində müxtəlif formatlarda keçirildi. Hətta xaricdə təhsil alan gənclərimizi də yarışmalarımıza qata bildik. Yeni texnologiyalar vasitəsilə auditoriyanı daha da genişləndirə bildik və gənclərimiz artıq yalnız bilavasitə televiziya məkanında yox, eyni zamanda mobil applikasiyalar vasitəsilə də öz biliklərini sınaya bildilər. Mən bu məqamda bu layihənin ərsəyə gəlməyində iştirak edən hər bir tərəf müqabilimizi, yəni bu televiziya layihəsidir və bu televiziya şəraitini, bizə bu imkanı yaradmaq bizim Doğma Dövlət Azərbaycan Televiziyasına rəhbərliyinə təşəkkürümü bildirirəm ki, hər zaman ilk gündən bizə bu layihənin keçirilməsində dəstək verdi. Bu auditoriya əksəriyyəti, yəni təhsil alan məktəblimiz, tələbəmizdir. Təhsil Nazirliyə təşəkkürümü bildirirəm ki, bu dəstəyə görə. Biz dəfələrlə qeyd etdirik ki, çünki hər bir təbliğatda hansı bir sahədə olsun, xüsusilə də vətənpərvərlik tərbiyəsinin müasir dövrdə yeni interaktiv şəkildə gəncliyə çatdırmaq üçün müasir texnologiyalar, yüksək texnologiyalardan istifadə günün
tələbidir. Mən fürsətdən istifadə edib Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin rəhbərliyinə təşəkkür bildirirəm ki, ilk gündən bizə dəstək verilir və həm dəstək verilir, həm yüksək səviyyədə bizim gənclər də mövzuya uyğun olaraq müvafiq hədiyələrlə təltif edilirlər. Hər bir, yəni bu işdə zəhməti olan insanlara və xüsusilə Prezident Administrasiyasına, Prezident Administrasiyasının rəhbəri, hörmətli akademik Ramiz Məmmehdiyevə təşəkkür bildirirəm ki, 7 il bundan qabaq məhz onun məktubu ilə bu dəstək verildi və bu layihə başlandı, öz fəaliyyətini, yəni uğurlu fəaliyyətinə qədəm qoydu. MZ Production şirkəti bilavasitə gündəlik, yəni bu ağır yük üzərinə götürüb, mən MZ Production şirkətinə öz təşəkkürümü bildirirəm, bu çalışan hər bir insana, başda Zülfət xanım olmaqla təşəkkürümü bildirirəm. Və ən əsası da bizim gənclərə təşəkkür düşür, çünki hər hansı bir layihənin 50% onun təşkilidir, digər 50% isə onda kim orada iştirak edəcək, kim onu bu maraqlı suallara verəcək və maraqlı suallara cavab tapacaq. Və gənclərimizə də böyük təşəkkür düşür və ayrıca olaraq da aparıcılarımız da, yəni hal-hazırda Aliq Əmirbəyevdir, amma bundan əvvəlki olan aparıcılarımız da daxil olmalı, hamıya öz təşəkkürümü bildirirəm. Düşünürəm ki, bu layihə özündə hər zaman bizə sual verəndir ki, nəyə lazım idi bu layihə, nə üçün, nə məqsədlə? Hər halda vətənpərvərlik tərbiyəsinin gücləndirilməsində, Azərbaycanın zəngin tarixinin və mədəni irsinin gənclərimizə çatdırılmasında bu layihənin böyük, inanıram ki, töhfəsi var. Və hər zaman olduğu kimi ənənəvi olaraq bizim video çarxlarımız da bu yarışla bağlı olaraq hər zaman bizim Ulu Öndər Heydər Əliyevin "Mən fəxr edirəm ki, mən azərbaycanlıyam" sözlə başlayır. Həmin bu dahi insanın müdrik kəlamı biz o layihəmizə ad olaraq qəbul etdik. Və bugün də ölkə prezidenti cənab İlham Əliyev hər zaman gənclərlə görüşəndə məhz gənclər tərəfindən öz milli mənəvi dəyərlərinə sahib çıxmağı, öz tarixinə sahib çıxmağı, öz mədəni irsini bilməsinə hər zaman gənclərimizə bir vəzifə kimi qarşımızda qoyur, öz tövsiyələrini verir, ana dili bilgisindən bağlı, tariximizlə, coğrafiyamızla bağlı olaraq. Və mən əminəm ki, biz bu layihə vasitəsilə bu missiyanı həyata keçirə bilirik. Əlbəttə ki, digər layihələr də olacaq, digər tədbirlərimiz də olacaq, amma mən azərbaycanlıyam intellektual yarışması hər zaman özünə layiq yerini tutacaq və inanıram ki, gənclərimiz də imkan verməyəcək ki, bu layihəmizdə biz bugünə qədər qazandığımız o yüksəkliyi, tempi aşağı salaq. Öz iştirakları ilə, öz fəallığı ilə mən bir daha iştirak edib qalib gələn hər bir kəsi təbrik edirəm. Ümumiyyətlə yarışmamıza qatılan hər bir gəncə təşəkkür bildirirəm ki, qatışırlar, iştirak edirlər, öz bilik bacarını nümayiş etdirirlər və televiziya vasitəsilə də o suallara cavab verməklə də daha geniş milyonlarla olan gənclik auditoriyasına o tarixi, o mədəniyyəti çatdırırlar. Təbrik edirəm, sizə uğurlar. Diqqətli və sağ olun. Təşəkkür edirik İntiqam müəllim. Hörmətli müsafirlərimiz, yarandığı zamandan bugünədək 7 il ərzində böyük həvəslə mən azərbaycanlıya milli bilik yarışmasının yanında olan, ona yaxından dəstək verən, qaliblərə öz dəyərli hədiyyəsini təqdim edən, həmçinin mən azərbaycanlıya milli bilik yarışmasının internet versiyasını reallaşdıraraq 100 minlərlə azərbaycanlıya internet vasitəsilə oyuna qatılmaq imkanını yaradan, əlbəttə ki, Azərbaycan Respublikası Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyidir. Və mən məmnuniyyətlə gənclərimizi təbrik etmək üçün səhnəyə Azərbaycan Respublikasının Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirinin müavini cənab Elmir Vəlizadəni dəvət edirəm. Buyurun, Elmir müəllim. Hörmətli həmkarlar, əziz gənclər, xanımlar və cənablar, mən də öz növbəmdə Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin rəhbərliyinin salamlarını və təbriklərini sizlərə çatdırırıq. Və bizim üçün də xoşdur ki, artıq 7-ci mövsümü başa vurduğumuz belə bir müsabiqədə biz də digər təşkilatçılarla birlikdə öz töhfəmizi veririk, sizlərlə birlikdə bu
intellektual yarışmanın yaşadılmasında iştirak edirik. Hesab edirik ki, belə bir intellektual yarışma bizim gənclərimizə çox şey öyrədir. İlk növbədə adı yarışma olduğu üçün, xüsusən də intellektual yarışma olduğu üçün şərəfli olan biliklərin yarışmasına çıxmaq bizim gənclərdə öz daxili keyfiyyətlərini, illər ərzində məktəbdə qazandığı biliklərini nümayiş etdirməyə ən əsası da yeri gələndə, o necə deyərlər, verilmiş suala düzgün cavabı tapmaq, yəni həyatda qərar vermək, o necə deyərlər, hisslərini onlara öyrətmək üçün çox önəmli bir tədbirdir. Adı Mən Azərbaycanlıyam olan bu tədbir bilavasitə ümumilli liderimiz Heydər Əliyevin adı ilə bağlıdır. Hər dəfə ümumilli liderimizin söylədiyi bu ifadələri eşitdikdə hər birimizin içində çox qürur hissi yaranır ki, hər birimiz fəxrlə söyləyə bilirik ki, mən Azərbaycanlıyam. Və bu ideyaya qulluq etmək, bu ideyanı yaşatmaq üçün hər birimizdən, xüsusən də gənclərimizdən çox şey tələb olunur. İlk növbədə vətənpərvərlik, bu vətənə sevgini yaşatmaq, bunu dünyada tanıtdırmaq, eyni zamanda ölkənin inkişafını daha da davamlı etmək üçün öz biliyinizi həyatda tətbiq etmək tələb olunur. Və bu işdə də güman edirik ki, gənclərimizin əzmi yüksəkdir və bunlara yaradılmış olan bu şəraitdən səmərəli surətdə istifadə edə bilirlər və gələcəkdə ölkəmizin daha da inkişafına xidmət edə biləcəklər. Bilirsiniz ki, Azərbaycan Respublikası Prezidenti İlham Əliyev dəfələrlə söyləyib ki, ölkəmizin davamlı inkişafı üçün üç təmələ, üç deməli, əsas məqama diqqət yetirmək lazımdır. Bunlardan birincisi təhsil, ikincisi bilik, üçüncüsü texnologiyadır. Məsələ bu yarışma da bu üç təməlin üzərində qurulmuş bir yarışma olduğu üçün və biz hesab edirik ki, illər uzunu yaşayacaq və ölkəmizin inkişafına xidmət edəcəkdir. Və bu yolda iştirak etmiş, artıq bu 7 mövsüm ərzində iştirak etmiş sayı minlərlə olan bütün iştirakçılarımıza uğurlar diləmək istəyirik. Ona görə ki, siz bu yarışmaya qatılmaqla təkcə biliklərinizi nümayiş etdirmirsiniz. Eyni zamanda çox güman ki, kollektiv işləməyi, bir-birinizlə xoş münasibət yaratmağı, dostlaşmağı da öyrənirsiniz. Ən əsası da bizə vacib olan elə bu məqamlardır ki, bizim cəmiyyətimiz, xalqımız bir olsun, ölkəmizin inkişafına xidmət etsin, Azərbaycanın adı daim yüksək olsun. Hər birinizə bu yolda uğurlar diləyirik. Bizlər də yenə də bu illər ərzində sizlə olduğumuz kimi, inşallah növbəti illərdə də sizlərlə olacaq. Hamınıza uğurlar. Çox sağ olun, Elmir müəllim. Mən Azərbaycanlıyam, intellekt mübarizəsidir. Onun meydanı gənclərimizin Azərbaycan haqqında biliklərini sınadığı arenadır. Oyun ərzində iştirakçıların 5 mövzu ətrafındakı suallara verdiyi cavablar təbii ki, onların əldə etdikləri biliklərə, dünya görüşünə, intellektə əsaslanır. Bu döyüşdə gənclərimizin əsas silahı bilik, təhsil, elmdirsə, deməli, mən Azərbaycanlıyam milli bilik yarışmasının daha bir tərəfdaşı Azərbaycan Respublikası Təhsil Nazirliyidir. Və mən çıxış eləmək üçün səhnəyə Azərbaycan Respublikasının Təhsil Nazirinin müavini cənab Firudin Qurbanovu dəvət edirəm. Buyurun. Hörmətli həmkarlar, əziz gənclər, Təhsil Nazirliyi adından namınızı salamlamaq istəyərdim və eyni zamanda sizi gözəl bir tədbir münasibəti ilə ürəkdən təbrik etmək istəyərdim. Bu yarışmanın olduqca böyük və dərin mənası var. Mən hesab edirəm ki, bir çox intellektual yarışmalar keçirilir ölkəmizdə, ümumiyyətlə dünyada. Amma mən Azərbaycanlıyam yarışmanın mənası olduqca dərindir, olduqca çox dərin mənası var. Və hər dəfə bizim ümumi lider bu sözləri deyəndə mən fəxr edirəm ki, Azərbaycanlıyam. Hesab edirəm ki, bu səs hər bir Azərbaycan vətəndaşının ürəyində
xüsusi bir hisslər oyadır. Və eyni zamanda hər bir Azərbaycan vətəndaşının ürəyi bu sözlərə, bu səsə əks-səda verir. Həqiqətən də hər bir Azərbaycan vətəndaşı öz milli mənsubiyyəti ilə fəxr etməlidir. Çünki bunun çox böyük əsasları var. Birincisi, bizim tarixi və mədəni irsimiz. Çox zəngin tarixi mədəni irsimiz var. Və nə yaxşı ki, bizim əcdadlarımız, bizim babalarımız, ulu babalarımız bu irsi qoruyub saxlaya biliblər və nəsildən nəsilə ötürə biliblər. Bu gün də bizim gənclərimizin, sizin əsas vəzifəniz ondan ibarətdir ki, siz bu tarixi mədəni irsimizi qoruyub saxlayasınız və gələcək nəsillərə ötürə biləsiniz. Bu sizin vəzifənizdir. Bu yarışmanın əsas məqsədlərindən biri mən hesab edirəm ki, doğma ölkəni, vətəni dərindən tanımaq deməkdir. Ölkəni tanımaq üçün onu duymalısan, onu hiss eləməlisən. Yalnız o vaxtı sən öz vətənivi, doğma torpağı lazımı səviyyədə sevə bilərsən. Ölkəni, vətəni onun böyüklüyünə görə sevmirlər. Onun doğma olduğuna görə sevirlər. Ona görə siz bu yarışmada dərindən tariximizi, coğrafiyamızı öyrənərək öz vətəniniz haqqında çox dərin biliklərə malik ola bilirsiniz. Və bu sizə imkan verir ki, siz ölkənizi, vətəninizi dərindən sevə bilərsiniz. Necə ki, bizim ümumi liderimiz bu vətəni sevir. Necə ki, bizim ölkə prezidentimiz bu vətəni sevir. Və nə yaxşı ki, bizim o tarixi mədəni irsimiz qoruyub saxlanaraq bugün müasir dövrdə Azərbaycan müasir tələblər səviyyəsində inkişaf edir. Nə yaxşı ki, belə bir yarışma var, nə yaxşı ki, siz bu yarışmada iştirak edibsiniz, nə yaxşı ki, siz ölkənin tarixini, onun ədət-ədənələrini, mədəniyyətini, irsini dərindən öyrənirsiniz. Bu sizin gələcəyinizdə çox köməkliyi göstərəcək. Bu münasibətlə sizin hamınızı təbrik etmək istəyərdim, həyatınıza uğurlar diləmək istəyərdim. Təşəkkür edirik, Firudi müəllim. Əziz qonaqlar, mən Azərbaycanlıyam milli bilik yarışması televiziya layihəsidir və 7 ildir ki, televiziya tamaşaçıları hər bazar günü axşam saat 7-də özlərini də bilik sınağına çəkdikləri oyunu səbirsizliklə gözləyirlər. Verilişin milyonlarla tamaşaçısı var. Çünki o, sevimli Azərbaycan televiziyası vasitəsilə nəinki ölkə daxilindəki auditoriyanın, eləcə də vətənimizin hüdudlarından çox-çox uzaqlarda yaşayan soydaşlarımızın ixtiyarında olur. Layihənin devizini bir də təkrarlamaq istəyirəm, hörmətli qonaqlar. Azərbaycanı tanıyaq və tanıdaq. Bu deviz yalnız ölkə daxilində yaşayanların deyil, bütün dünya Azərbaycanlıların devizidir. Bu layihə həvvətlənərimizə də doğma diyarımız haqqında daha çox biliklərə yələnməyə şərait yaradır. Və biz Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin sədri Cənab Arif Alışanov başda olmaqla onun bütün heyətinə 7-ci mövsüm bizimlə birlikdə olduğu üçün təşəkkür edirik. Hörmətli müsafirlərimiz, tədbirimizin bu anında düşünürük ki, bir musiqi fasiləsi yerinə düşər. Çıxış eləyir Azərbaycan televiziyasının solisti Kənan Qədimov. Nəğmə qulur bir ürəyə, torpağına baş əyərəm, ey vətən. Meşələrim çətirlidir, gül çiçəyim ətirlidir, ey vətən. Ey sən mehtər, doya bilmirəm, doya bilmirəm, ey vətən.
tarihlerde adın olur. Ağ günlerin nerme dolu ey vatan. Senin güneş mehabbetin tükenmesin, sedaketin ey vatan. Ey sen mihter, doya bilmiren, doya bilmiren ey vatan. Bir ananla, bir de senle bu dünyada doya bilmiren, doya. Mən Azərbaycanlıya Milli Birlik Yarışmasının 7-ci mövsümünün qaliblərini fəxri fərmanlarla təltif etmək zamanı çatdı. Buna görə də ilk öncə səhniyə 3-cü yerin sahiblərini dəvət edəcək. Onların sayı 34-dür. Və mən çətin bilik mübarizəsində daha yüksək məlumatlılıq nümayiş etdirərək adını Mən Azərbaycanlıya Milli Birlik Yarışmasının qalibləri siyahısına daxil edən gənclərimizi bu səhniyə səsləyəcəm. Şirəliyev Cəlil Əlibaxış oğlu, Lətifli Röyal Fərrux oğlu, Kərimli Emil Nəriman oğlu, Dadaşlı Rahil Rəşadət oğlu, Maqsudlu Mehraç Abbasqulu oğlu, Novruzlu Nahid Mehman oğlu, İsmailov Rahib Sənan oğlu, Əskərzadə Emin Hüseyin oğlu, İsmailova Nərmin Sənan qızı, Əsədov Rihas Zahir oğlu, İbrahimov Rafiq Həmzə oğlu, Əliyev Eldar İlqar oğlu, Hüseynov Fərid Fazil oğlu, Nehmətli Adil Azad oğlu, Rəcəbova Jalə Süleyman qızı, Abbasova Ülviyyə Bəxtiyar qızı, Eyyubov Pərviz Qərib oğlu, Dadaşov Dadaş Yaqub oğlu, Allahverdiyev Salih Kamal oğlu, Rəhmanov Hikmət Fikrət oğlu, Məmmədov Ülvi Arzu oğlu, Hüseynli Azad Firəddin oğlu, Həsənov Talih Tahir oğlu, Ağazadə Şəhriyar Elşən oğlu, Səməndərov Müsəlləf Aydın oğlu, Bəşirli Pərvanə Böyük Aha qızı, Mirazər Məmmədzadə Mirazər Vüqar oğlu, Rəhimov Kənan Allahverdi oğlu, Nuriyev Seyfəli Lətif oğlu, Məmmədov Hafiz Xalid oğlu, Cəfər Quliyev Amil Cəlal oğlu, Məmmədov Faiq Əziz oğlu, Nuri Şölə Gündüz qızı və üçüncü yerin son qalibi İskəndərli Cəmil Rəmzi oğlu. Hörmətli tədbir iştirakçıları, daha bir musiqi tövbəmiz var və mən səhnəyə Azərbaycan televiziyasının salisti Aynur xanım İskəndərlini dəvət edirəm. Buyurun. Müzik
Əziz qonaqlar, indi isə həyəcan daha da artır və mən səhnəyə ikinci yerin 3 qalibini dəvət edirəm. Ələkbərov İlkin İntiqam oğlu. Vaxt getdi. İlkin Ələkbərov birinci olub. İlkin, buyurun. Gəncə şəhəri. Bəli, bu Gəncə şəhəridir, düzdür. Mən Ələkbərov İlkin İntiqam oğlu 1999-cu ildə Sezən şəhərindən doğulmuşam. 2006-cı ilə Sezən Şəhəri Cəfər Zəhbərlədinə 1 saat tam orta məktəbin 1-ci sinifə daxil olmuşam. 2017-ci ildə həmin məktəbin 11-ci sinifini bitirib, qəbul imtihanlarında 695 bal yığıb, Azərbaycan Respublikası Daxili İşlər Nazirliyinin Polis Akademiyasına daxil olmuşam. Vaxt gedməsin, vəqf torpaqlar. Vəqf torpaqlar. Düzdür. Bu hansı poemadır? Gecənin əfsanəsi. Düzdür. Vaxt getdi. Mənim kimi bu Cəbrayıl rayonudur. Tamamilə doğrudur. Vaxt gedməsin, deniliklə qarşı mübarizə aparmaq. Cavabınız düzdür. Vaxt gedməsin, ismi xəbər. Düzdür. Mövzunu dəyişməliyik. Dil və ədəbiyyat. Dil və ədəbiyyat. Vaxt getdi. Açıqı cavabı tam bilmirəm. Kərvan. Bu gözəl əsərin adı Kərvandır. Vaxt gedməsin, bu torpaqlar İlcə və yaxud da Hami adlanırdı. Tamamilə doğrudur. Vaxt gedməsin Mirzə Cəmal bəy. Düzdür. Sevinciyəm ki, yenə bu yarışın qalibi olmuşam. Burada olan hər kəs əslində qalibdir. Sadəcə olaraq bir nəfər seçilməlidir. O da mən seçildim. Mahmudlu Mahmud Hüseyn oğlu. Vaxt getdi.
Mahmud Mahmudlu birinci olub. Mahmud? Bu Balakən rayonu. Düzdür cavabınız. Mən Mahmud Mahmudlu 1999-cu ildə Şəmkir rayonundan olmuşam. İlk orta təhsilimdə Şəmkirdə alaraq 2016-cı ildə Azərbaycan Respublikası Prezident yanında Dövlət Təhsil Akademiyasına qəbul olmuşam. İşə salınan zavod hansı? Vaxt getməsin, parafin zavodu. Düzdür. Vaxt getməsin, Lənkəran müqayət. Düzdür. Vaxt getdi. Mənim fikrimcə bu şəxs Qurban Pirimov. Bu Qurban Pirimovdur, düzdür. Bu döyüş neçənci ildə olmur? Vaxt getməsin, 1410-cu ildə. Düzdür. Vaxt getməsin, Damcılı mağarası. Düzdür. Tarix və etnografiya. Tarix və etnografiya. Biz də qəbul etdik cavabınızı və bu, boz torpaqları. Düzdür. Mərkəzi Gəncə şəhəri olan bəylərbəylik hansı idi? Qarabağ bəylərbəylik. Qarabağ, düzdür. Sözü gedən bu körpü hansıdır? Ümid körpüsü. Ümid körpüsü, düzdür. Biz gənclərə yaratdığınız belə şəraitə görə Gənclər və İdman Naziri və bütün aidiyyatı qurumlara öz təşəkkürümü bildiririm. Əsədullayev Əsəd Əlioğlu. Vaxt getdi. Əsəd Əsədullayev. Mənim fikrimcə bu Bərdə şəhəridir. Bu həqiqətən də Bərdə şəhəridir, düzdür. Mən Əsəd Əsədullayev 1999-cu ildə Lənkəran rayonunda anadan olmuşam. 2005-ci ildə Lənkəran rayon Nərmanabad kənd Şəhid İlman Məmmədov adına tam orta məktəbinə gedmişəm. 2016-cı ildə həmin məktəbi bitirərək Dövlət İdarəçilik Akademiyasına Beynəlxalq Münasibətlər ixtisasına daxil olmuşam. Bu Bakı Tbilisi Ceyhan olmalıdır. Yəni, Tbilisi Ceyhandır. Düzdür. ATƏT-in bu sammiti hansı şəhərində olmuşdur? Lissabon şəhəri olmalıdır. Lissabon sammiti kimi tanınır. Düzdür. Cavabınız? Abşeron olar, çünki Zeytun Abşeron dövdür. Abşerondur, düzdür. Belə, tarix və etnografiya bitdi, mövzunu dəyişməliyik. Coğrafiya. Coğrafiya. Hə. Vaxt getdi. Bu Qax rayonudur. Bəli, bu Qax rayonudur. Nallama üçün alınan vergi necə adlanırdı? Səhv eləmirəmsə, bu vergi nal bahası olmalıydı. Səhv eləmirsiniz, bu nal bahası idi, düzdür. Faydalı qazıntı ilə zəngindir, həm də əsas faydalı qazıntı hissəsi orada yerləşir. Tamamilə doğrudur. Kür çayının uzunluğu nə qədərdir? 1515 kilometr. Düzdür. Mən öz müəllimlərimə öz təşəkkürümü bildirirəm ki, bizə belə bir elmi yiyələndirməyə də kömək eləyiblər və ən başınızdası öz valideynlərimə təşəkkürümü bildirirəm. İndi isə əziz qonaqlar, tədbirimizin ən həyəcanlı anı yaxınlaşdı, hörmətli müsafirlərimiz. Bu anda mən səhnəyə, mən Azərbaycanlıya milli bilik yarışmasının 7-ci mövsümündə güclü rəqiblərini arxada qoyan, maraqlı oyun nümayiş etdirərək birinci yerə sahib olan ilin qalibi adını qazanan Hicrət Hüseynzadəni dəvət edirəm. Vaxt getdi. Hicrət Hüseynzadə birinci olub, Hicrət. Mənim fikrimcə bu Şəki şəhəridir. Tamamilə doğrudur. Hüseynzadə Hicrət 2000-ci ildə Bakı şəhərində anadan olmuşam. 2006-cı ildə Bakı şəhəri 134 sallı liseyə daxil olmuşam. 2007-ci ildə isə Bakı şəhəri Yasaman rayonunda yerləşən və milli qəhrəmanımız Əsəd Əhmədovun adını daşıyan 308 nömrəli məktəbin 2-ci sinifinə daxil olmuşam və 2017-ci ildə oran məzun olaraq 637 balla Bakı Dövlət Universitetinin Hüquq Fakültəsindən daxil olmuşam və hal-hazırda birinci kurs tələbəsiyim. Hansı şairimizdir? İlk xalq şairimiz olan Səməd Vurğun. Bu Səməd Vurğundur, düzdür. Sözünü dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya. Bu xan kimdir? Bəbir xan. Düzdür. Vaxt getməsin. Buyurun. Birinci fərqdir. Düzdür. Bağlayıcı və ədat. Düzdür. Zaman budaq cümləsi. Düzdür. İsmail bəy Qutqaşınlı. Düzdür. Cəlal obrazını canlandırdığı film hansıdır? Yeddi oğul istərəm. Bəli, Yeddi oğul istərəm filmi. Bu hansı rütbə idi? Maaf. Düzdür, vaxt getdi. Hicrət Hüseynzadə. Mənim fikrimcə bu Humayun muğamıdır, Humayun. Bugünkü yarışmamızın və 7-ci mövsümün qalibisi sizi təbrik edirəm, buyurun. Və bugün həqiqətən də biz böyük bir fəxrlə deyə bilərik ki, biz həqiqətən də Azərbaycanlıyıq. Çünki bu Azərbaycançılıq ideologiyasına sadiq qaldığımızı kiçik də olsa öz əməlimizlə ispat etdik, mən elə gəlir.
Və mən öz çıxışımı bu misralarla bitirmək istəyirəm. Azərbaycan, mayəsi nur, qayəsi nur ki, hər daşından alov dilli ox ola bilər. Azərbaycan deyiləndə ayağa dur ki, Füzulinin ürəyinə toxuna bilər. İndi isə ikinci və birinci yerə layiq görülən qaliblərimizin hədiyələrini təqdim eləmək istəyirik. İlk öncə Azərbaycan Respublikası Gənclər və İdman Nazirliyinin hədiyələri. İntiqam müəllim, xahiş edirik hədiyələri qaliblərimizə siz təqdim edəsiniz. Hələ yaşayıram, gəlir nəfəsim, vətən uğrunda döyülür nəfsim. Sona qədər ölkəmə bağlıyam, çünki mən İndi isə, əziz qonaqlar, Azərbaycan Respublikası Nəqliyyat Rabitə və Yüksək Texnologiyalar Nazirliyinin hədiyələrini isə Elmir müəllim, xahiş edirik, siz təqdim edəsiniz. Azərbaycan Respublikası Təhsil Nazirliyinin hədiyələrini isə Firudin müəllim, xahiş edirik, siz təqdim edəsiniz. Buyurun. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Və Azərbaycan televiziya və radio verilişləri qapalı səhmdar cəmiyyətinin hədiyələri ASTV-nin sədr müavini Elsevər Dünyamalıyev. Elsevər müəllim, buyurun. Hörmətli mərasim iştirakçıları, dəyərli müsafirlərimiz, istəkli televiziya tamaşaçılarımız, mən Azərbaycanlıyam Milli Bilik Yarışması televiziya layihəsinin 7-ci mövsümünün qaliblərinin mükafatlandırılması mərasiminə nəsr olmuş tədbirimiz sona çatmaq üzrədir. Bugün mən Azərbaycanlıyam Milli Bilik Yarışmasının 7-ci mövsümünə son qoyuruq. Hər son bir başlanğıcdır deyirlər. Bugünkü son ötən 7-ci mövsümün sonu və qarşıdakı yeni 8-ci mövsümün başlanğıcıdır. Odur ki, əziz azərbaycanlılar, yeni mövsümdə Azərbaycanımızı tanıyaq və tanıdaq. Görüşənədək. Çox sağ olun.